22. Əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bildiyimiz kimi Azərbaycan ordusuna qarşı mübarizə apara bilməyən Ermənistan kapitulyasiya razı oldu. Lakin bəzi məsələlər hələ də sual doğurur. Xalqın böyük bir qismi qələbəyə tam inansa da, bəzi şəxslərdə bununla bağlı narahatlıqlar var. Bu videoda narahatlıq doğuran məqamlara aydınlıq gətirəcəyik. Əvvəlcə gəlin ermənilərin Qarabağdakı hazırki vəziyyət və sülh müqaviləsi haqqında yazdıqlarına baxaq. Kəlbəcərdə yaşayan Aleksandr Kavanyan yazır. Rus sülh məramlıları Dağlıq Qarabağda qalan ermənilərə güc tətbiq edir. Onlara yaşayış yerlərindən çıxardır. Bizə ancaq gündəlik ehtiyaclarını təmin edən əşyalar götürməyə icazə verirlər. Bu gözəlliyi, yəni Kəlbəcəri 15 noyabrda təhvil verməliyik. Ermənistanın Hraparak qəzeti yazır. Səma sanki ermənilərin başına düşdü. Hər şeyimizi itirdik. Hamımıza aydındır ki, biz artıq orada yaşaya bilmərik. Ermənistan matəm içindədir. Erməni Lika Zagaryan deyir. Şuşa Azərbaycanındırsa, biz Xankəndində necə yaşaya bilərik? Bu mümkün deyil, biz ora qayıda bilməyəcəyik. Politolog Ayık Martirosyan deyir. İndi biz bütün Ermənistanı qurban veririk. Bu müqavilə ilə biz Türkiyəni Azərbaycanla birləşdiririk. Statın sonu. Ermənilərin böyük əksəriyyəti Qarabağı itirdiklərini bildirirlər və bir də heç vaxt Qarabağa qayıda bilməyəcəklərini deyirlər. Hətta nüfuzlu erməni politoloqları da bu razılaşmanı Ermənistan üçün alçaldıcı sülh hesab ediblər. Bəs Azərbaycan tərəfində hansı yanaşmalar var? Aydındır ki, 2-ci Qarabağ savaşından Azərbaycan qalib dövlət kimi ayrıldı. Bunu ermənilər də etiraf edirlər. Lakin bəzi soydaşlarımız Azərbaycanın Qarabağa girə bilməyəcəyini hesab edir. Bəs əslində necədir? Maraqlı məqamlardan biri Xankəndində idarə etmənin necə olacağı ilə bağlıdır. Milli Məclisin komitə sədri Tahir Rzayev Modernaza açıqlamasında qeyd edib ki, Xankəndində bələdiyyə formasında da idarə etmə yaradıla bilər. Biz o haqda fikirləşəcəyik. Cənab Prezident müsahibələrində deyib ki, hər şey Ermənistanın bundan sonraki mövqeyindən asılıdır. Sözsüz ki, ermənilərə Xankəndində geniş muxtariyyət verilməyəcək. Çünki ermənilər sülh yolu ilə bu torpaqları versəydilər, onların haqqı var idi ki, orada muxtariyyət qazansınlar. Ancaq biz o torpaqları qanımız bahasına aldıq. Qanımız bahasına aldığımız şəkildə onlara geniş muxtariyyət verilə bilməz. Xankəndində icra başçısının Azərbaycanlı olub-olmayacağına gəlincə, Tahir Rzayev bunun əhalinin sayı ilə müəyyən ediləcəyini bildirib. Sovet dövründə birinci katib erməni idisə, müavinlərindən biri Azərbaycanlı olurdu. Bütün idarə etmələrdə çoxluğu təşkil edənlər seçilirdi. Düşünürəm ki, ermənilər bu vəziyyətdən sonra orada qala bilməyəcəklər, qalsalar da ancaq yaşlı insanlar qalacaq. Çünki bu qanlı müharibədən sonra ermənilər orada yaşamaq istəməyəcək. Ancaq ölkə prezidenti dəfələrlə deyib ki, onlar bizim vətəndaşlarımızdır, biz də vətəndaşlarımıza sayğı ilə yanaşacağıq. Onların bütün təminatları ödəniləcək. Daha bir maraqlı fikri millət vəkili Vahid Əhmədov səsləndirib, o deyib. Bəzi adamlar deyirlər ki, Rusiya sülh məramlılarının Laçın dəhlizinə yerləşdirilməsi Azərbaycana Rus ordusunun daxil olması deməkdir. Mən elə deməzdim, çünki mənim aldığım məlumata görə artıq Türkiyənin də sülh məramlıları ordadır. Laçın dəhlizində və digər ərazilərdə birgə işləyirlər. Türkiyə bu məsələdə kənarda saxlanılmamalıdır. Türkiyə təkcə monitoring mərkəzində olmayacaq. Həm mərkəzdə, həm də Laçında, Xankəndidə, digər yerlərdə olacaq və artıq var. Biz elə fikirləşməməliyik ki, Rus ordusu Azərbaycana daxil olur. Buna son nəfəsimizə qədər icazə verən deyilik. Amma sülh məramlı qüvvə kimi işləsin. Ciddi silahları da yoxdur. Mən arxayınam ki, Türkiyə sülh məramlıları da orada işləyəcək və birgə bütün məsələlər həllini tapacaq. Millət vəkili Əhmədov qeyd edib ki, ermənilərin yaşayacağı ərazilər də Azərbaycan rayonları kimi tanınacaq və onlara Azərbaycan pasportu veriləcək. Laçın dəhlizi də Azərbaycan dövlətinin ərazisi kimi qalır və o bölgədə bütün məsələlərə Laçın dəhlizi də daxil olmaqla təhlükəsizliyə Azərbaycan dövləti təmin verir. Xocavənd, Xankəndi, Xocalı Azərbaycanın rayonlarıdır. Bu rayonların icra başçıları, prokuror, polis və digər hüquq mühafizə orqanlarının başçılarına göstəriş veriləcək ki, Azərbaycan vətəndaşları bu rayonlarda gəlib yaşaya bilər. Kim Azərbaycan vətəndaşıdır, gəlib yaşasın. Kim bunu qəbul etmirsə, orada daimi yaşaması mümkün deyil. Burada ciddi məsələlər var. Elə belə deyil ki, kim istəyir gəlsin yaşasın. Orada terrorçular var, təxribatçılar gələ bilər.
Biz sadəcə çevik işləməliyik ki, o ərazilərdə öz hakimiyyətimizi tez quraq. Xocavənd, Xankəndi, Xocalı və bütün ərazilər Azərbaycanın tərkibində qalır. Çünki Azərbaycanın əraziləridir. Başqa kimin ola bilər ki? Azərbaycanın ərazi bütövlüyü təmin olunur. Bizim üçün ən əhəmiyyətli məsələlərdən biri olan status quo artıq yoxdur, vilayət yoxdur. Bunlar hamısı bizim rayonlarımızdır. Başçı təyin edəcəyik, gedib qurub yaradacaqlar. Həmin ərazilərdə Ermənistan dövlətinə heç bir idarə etmə verilmir. Biz o qədər qanı ondan ötürü tökməmişik ki, Ermənistan dövlətinə idarə etmə verək. Müharibənin ilk günlərində cənab prezident Ermənistana təklif etdi ki, silahları yerə qoyun, gəlin danışaq. Amma onlar buna getmədilər. Dedilər, yox, biz vuruşacağıq. Vuruşdular və biz Şuşanı alandan sonra gördülər ki, uduzdular. Onların sabahki taliyi, Ermənistanın dövlət kimi qalıb qalmayacağı sual altındadır. Bölgədə vəziyyət tamamilə dəyişib, yeni bir güc peydə olub, Türkiyə dövləti. Çox güclü bir lider var və dünyada bəzi məsələlərin həllində hamı ona qulaq asır və onun dediyi ilə hesablaşır. Suriyada, Livyada, Aralıq dənizində bunu gördük. Qarabağ məsələsində də Türkiyə çox aktiv iştirak etdi və bu gün də iştirak edir. Deputat vurğulayıb ki, bəyanatlardakı ən böyük maddələrdən biri Naxçıvanla Mehri və Zəngilan arasında yolun açılmasıdır. Və hətta əlavə yolun çəkilməsi də ora salınıb. Bu həm Türkiyənin, həm də Azərbaycanın marağındadır. İlham Əliyevin ən üstün məqamlarından biri də bu oldu ki, bu maddəni razılaşmaya saldırdı. Orada dəmir yolu işləyəcək, avtomobil yolu olacaq. Çin, Azərbaycan, Türkiyə, Avropa arasında İpək yolu var. Bu, böyük bir əhəmiyyətli layihədir. Bu layihə işlənib hazırlanacaq. Məncə, ən geç bir il müddətinə bu yol açılacaq. Azərbaycan, Naxçıvan, Türkiyə birləşəcək və böyük bir problem həll ediləcək. Statın sonu. Bu arada bir mühüm xəbər də Türkiyə lideri Recep Tayyip Erdoğandan gəldi. O bildirdi ki, ermənilər Qazağın kəndlərini də tərk edəcəkləri və Azərbaycan buradakı 7 kəndi də geri alacaq. Dəyərli izləyicilər, qeyd edək ki, bu bəyanat hələ sülh müqaviləsi deyil. Hələ proseslər istidir. Yaxın vaxtlarda detallar açıqlandıqca, Azərbaycanın bu müharibənin qalib kimi başa vurmasına tam əmin olacaqsınız. Sizə Qarabağla bağlı yeni prosesləri çatdırmağa davam edəcəyik. Allah ordumuzu, xalqımızı qorusun. Qarabağda görüşənə dək sağlıqla qalın.